Salam, hər vaxtınız xeyir olsun. Kanal 10 üçün dəyərli izləyiciləri Ağansə Sultanov ilə günün sonu verilişinə baxırsınız. Bu günlərdə millət vəkili Çingiz Qənizadənin qaçqın və məcburi köçkünlərin statusu ilə bağlı səsləndirdiyi fikirlər heç də bir mənalı qarşılanmadı. Bununla bağlı studiyamıza Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağını dəvət etmişik. Xoş gördük Akif müəllim. Çox sağ olun, təşəkkür edirəm. Akif müəllim, yəqin ki, siz həmin fikirlərlə tanışsınız. Sadəcə mən bir cümləni qeyd etmək istəyirəm. Millət vəkili deyib ki, qaçqın və məcburi köçkünlər 25 ildir qaçqın statusu adı ilə yaşayırlar. Onlar daha neçə il bu statusla yaşayacaqlar, yaşamalıdırlar. Bəli, millət vəkilinin bu fikrini mən də tanışam. Və hesab edirəm ki, yanlış bir mövqədir. Nədən qaynaqlanır? Millət vəkili birdən-birə nə üçün belə bir təşəbbüs edir? Azərbaycanda çox təəssüf ki, öz fikri olan, öz təşəbbüsü ilə nəsə bir fikir, mövqə ortaya qoyan millət vəkilləri demək olar ki, yox dərəcəsindədir. Ona görə istər-istəməz o məsələyə qayıdırıq ki, yəqin hardansa sifariş var, hardansa göstəriş var, hansısa proses başlayır. Və millət vəkili də deyək ki, dırnaqarası öz payını vermək istəyir o proseslərə. Amma ümumiyyətlə, kimlər bu təşəbbüslədirlərsə, təhcib deyək ki, bu Çingiz Qənizadənin yəqin ki, özünün bir özəl təşəbbüsü deyil. Bu prosesi kimlərsə başlamaq istəyirlərsə və qaçqınlara, məcbur köçünlərə qarşı belə bir yürüş eləmək istəyirlərsə, çox səhvə yol verirlər, yanlış bir mövqədədirlər və reallığı əksir etdirməyən bir məsələdir. Təbiidir ki, kim tərəfindən olmasını asıl olmayaraq istəyərdik ki, millət vəkilləri ən azından özlərinin millət vəkili, millətin vəkili olduqlarını anlasınlar və hansısa qrupların maraqlarından deyil, millətin maraqlarından, xalqın maraqlarından və yaxud xalqın bir hissəsinin, böyük bir hissəsinin maraqlarından çıxış eləsinlər. Təəssüf ki, bunu görmürük. Amma burada söhbət ondan gedir ki, tarixi göstərirlər ki, 25 ildir bu güzəşlər var və 25 il torpaq işğal altındadır. Birinci sual o şəkildə qoyulmalıdır ki, nə üçün bu qədər torpaqlarımız işğal, bu vaxt ərzində torpaqlarımız işğal altında qalıbdır? Sual o şəkildə qoymalıdır vicdanlı millət vəkilləri və hakimiyyət qarşısında qoymalıdırlar, parlamentdə məsələn qaldırmalıdırlar ki, həddini artıq çox vaxt keçibdir. Amma onu kənara qoyurlar. İkinci, deyək ki, köməkçi bir məsələdən yapışırlar ki, qaçqınlar və məcburi köçkünlər 25 ildə bu cür imtiyazlardan istifadə edirlər, artıq vaxt keçirdi və s. və ilə axır. Ümumiyyətlə, orada bir məsələni dəqiqləşdirmək lazımdır ki, qaçqınlar, məcburi köçkünlər termini, yəni qaçqınlar ölkədən kənardan gələnlərdir, Ermənistandan qovulanlar, çıxarılanlardır. Onların imtiyazları ilə də bağlı vaxtaşırı müəyyən söhbətlər olur. Mən bildiyimə görə onların imtiyazlarının demək olar ki, hamısı ləğv olunubdur. Əksəriyyəti vətəndaşlığı alıblar, Azərbaycan vətəndaşlığını. Onunla da bağlı mübahisələr var ki, bu düzgündür, yanlışı da onlara Azərbaycan vətəndaşlığını vermək. O, başqa bir məsələdir. Bir neçə ola bilər ki, mən bildiyimə görə təhsillə bağlı. Yəni, onların övlətləri ali məktəblərdə təhsil alırlarsa, onlara müəyyən güzəşlər qalır. Ödənişsiz. Ödənişsiz. Yəni, ola bilər bəzi başqa xırda. Amma məcburi köçkünlər tam imtiyazlı vəziyyətdədirlər. İstər təhsillə bağlı, istər deyək ki, nodrın arası deyir, çörək pulu ilə bağlı, istər kommunal xidmətlərdən azad olmaqla bağlı. Düzdür, bu son bir neçə il ərzində ötən ildən başlayaraq onların telefon xərclərindən azad olunma bəndi ləğv olundu. Yəni, şəhər telefonu deyək də, ondan istifadə ilə bağlı aylıq xərci verirlər, ləğv olunur. Ola bilər, o da bir başlanıcıdır, bir yoxlama idi, bir kəşfiyyatıdır. Amma yerdə qalan imtiyazları qalır və o imtiyazlar da qalmalıdır. Burada məsələ ondan ibarətdir ki, bu insanlar öz torpaqlarına didərgə salınıblar və öz xoşlarını o torpağı tərk eləməyiblər. Onları dövlət müdafiə eləməli idi. Azərbaycanın ərazi bütövlüyü pozulubdur. Deməli, Azərbaycan hakimiyyəti, Azərbaycan dövləti Azərbaycanın ərazi bütövlüyünü qoruya bilməyibdir. O insanlar da o prosesin, yəni Azərbaycanın ərazi bütövlüyünün pozulması, Azərbaycanın torpaqlarının işğal olması, Ermənistan tərəfindən işğal olması prosesinin qurbanlarıdırlar. Öz evlərindən, işlərindən didərgin düşüblər və dövlət ərazi bütövlüyünü qoruya bilmədiyinə görə, eyni zamanda həmin ərazidə yaşayan insanların orada yaşamaq haqqını qoruya bilmədiyinə görə, dövlətin üzərində onların
o əraziden çıxdıqları dövr ərzində nə qədər başqa ərazidə məskunlaşıblarsa, o ərazidə onların bütün deyək, problemlərinin həlli, o cümlədən imtiyazlar vasitəsilə və digər vasitələrlə bu dövlətin üzərində düşür. Dövlətin borcudur. Dövlət onun altından çıxa bilməz, o insanları taleyin ixtiyarına bıraxa bilməz. Bu məsələnin bir tərəfidir, yəni hüquqi tərəfin deyək. Bunu konstitusiya da bunu tələb edir, onların haqqı, hüququ da bunu tələb edir. Bu məsələnin bir tərəfidir. Digər tərəfi isə o insanlar bu günləri özləri özlərinə dolandırmaq imkanında deyillər. Qaçqınlar bu proses başlayanda Azərbaycanda məcburi köçkünlərin sayı 640 min göstərilirdi. Yəni bu illər ərzində onların sayı artıbdı 750 min, bəlkə 800 minə qədərdir, müxtəlif rəqəmlər səsləndirilir. Və onların heç də hamısı və yaxud böyük bir hissəsi evdən təmin olunmuyubdur. Akif müəllim, üzr istəyirəm, sözünüzü kəsirəm. Elə mən həmin fikirlərlə tanış olanda orada millət vəkili qeyd edir ki, bəs bu 25 ildə onların uşaqları dünyaya gəlib, artıq onların 20-dən çox 25 yaşları var. Cənab Prezidentin axırıncı, deyək ki, Füzuli rayonu ərazisində qaçqınlar üçün tikilən evlərin istifadə olunması üçün açılış mərasimi keçirildi. 400 ev verdilər orada qaçqınlara. Elə bil ki, mən orada olmuşam, görmüşəm. Horazizə gedən yolda yolun sol tərəfində 400 həyat evi yəni tikilibdi. Sağ tərəfdə də hardasa 1000-ə qədər köhnə fin evləri deyilən fin evlərində məcburi köçkünlər yaşayırlar. Təsəvvür eləyin ki, o həmin o 1000-ə qədər evdə yaşayan 1000 ailəyə üçün 400 ev tikilibdi. Yaxınlıqdadır, hamı da gözünün qarşısındadır və onların içərisində yalnız 400 ailə köçəcəkdir bura. Yerdə qalan da qalır orada və 90-cı illərdə tikilmiş fin evləridir. Həddindən artıq bərbat vəziyyətdədir. Yağış yağır, qar yağır, külək əsir, hamısı o evin içindədir, uçub dağılır. Təsəvvür edin ki, tələsik tikilmiş evlərdir, şəraiti yoxdur. Yəni, hətta bizə müraciətlər də var, orada müəyyən neqativ hallar da var. Mən onu mətbuatı ictimailəşdirmədim. Qaçqın.com-un nümayəndələrinə çatdırdım ki, orada neqativ hallar var. Çünki elə bir ki, 900 min ailə köçməlidir, amma 400 ailəyə yer var. Təbiidir ki, şərait yaranır oradakı kimlərsə, hansısa əri yollarla bir rüşvət halları olsun, nə olsun ki, kimsə almaq istəyir. Ehtiyacı var, qalıb, deyək ki, uçuq evinin içərisində. Yəni, o hallar da var orada, amma yenə deyirəm ki, həmin o evlərin açılışında Cənab Prezident də bildirdi ki, indiyənə qədər 200 min məcburi köçkün evinə təmin olunubdur. Yəni, o statistikaya da baxırıq ki, əgər 700 min qaçqın varsa, məcburi köçkün varsa, onların ancaq 200 min təmin olunubdur. Yerdə qalan 500 min, tutaq ki, bunların içərisində lap 100 min fərasətlidir, çabalifdir, özü üçün şərait yaradıbdır. Amma yerdə qalanlar, biz onu bilirik ki, hansı şəraitdə yaşayırlar. Bakının özündə, Bakının ətrafında, müəyyən yerlərdə. Yəni, bu insanlar hələ o şəkildə, tutaq ki, deyir ki, 25 il ərzində bunlar təmin olunur və s. və axır, ev şəraitlərdə bunların təmin olunmuyor. Digər tərəfdən, işlə bağlı, bunlar özlərini dolandırmaq üçün işləməlidir. İş yerləri ümumiyyətlə problemdir Azərbaycanda. Məcburi köçkünlər üçün çox böyük problemdir. Xüsusilə də onlar üçün evlər tikirlərsə, o evlər elə bir ki, müəyyən infrastrukturlardan tam kənardadır. Yəni, ticarət yerlərindən, işlək müəssisələrdən, onların harası tutaq ki, 5 kilometr, 10 kilometr işləmək üçün getməlidir, onların da imkanları yoxdur. Yəni, yaxınlıqda onların bir iş yeri yoxdur ki, onunla məşğul olsunlar. Yəni, məsələn, bax, bu tərəfi də var. Ona görə də, bax, bunların hamısı göstərir ki, bu insanlar, tutaq ki, ailə deyirsiniz ki, 20-25 yaşı artıq var, övlətləri dünyaya gəlibdir. Onlar da həmin o imkansız ailənin içərisində dünyaya gəliblər. Onların da çabalayıb nəsə əldə eləmək imkanları yoxdur. Ona görə heç bir əsası yoxdur ki, burada kimsə iddia eləsin ki, artıq onlar imtiyazlardan ləğv olunmalıdır. Tamamilə yanlış bir mövqedir. Kimlərsə, bəlkə ola bilər ki, büdcədə müəyyən çətinlik var, bu devalvasiya ilə bağlı, neftin qiymətinin düşməsi ilə bağlı. Orada özünü göstərmək istəyir. Amma mən isə bilirəm ki, çox ciddi sosial narazılığa bu səbəb ola bilər və bunu deyək ki, əgər parlamentə çıxartmaq istəyirlərsə müzakirəyə, parlamentə də düşünməlidirlər qərar qəbul etməmişdən qabaq. Kimlər bu ideyanı ortaya atıblarsa, onlar da fikrindən daşındırmaq üçün argumentlər gətirməlidir ki, bu təbəqə ilə bağlı bu cür ədalətsiz, yəni məsələn bir tərəf var ki, ədalətsiz qərardır, o insanları ölümə məhkum edirsən. Digər tərəfdən isə çox ciddi sosial narazılığı və sonunda partlayışa gətirib çıxarda bilər. Mən dünən oxudum həm Çingiz Qənzadənin fikirlərin, həm də digər millət vəkilləri, ümumiyyətlə ziyalılar belə bir fikir irəli sürürdülər ki, qaçqınların statusu ilə bağlı məsələ parlamentin plenar iclasında müzakirəyə çıxarılmalıdır. Ola bilər fikirdir, səsləndirirlər. Yenə mən də eşidirəm, qaçqınlardan bizə müraciət edənlər də var ki, imtiyazlarımızı alırlar. Yəni mən
deyək ki, xalqın içərisində olan bir adam kimi xalqın da fikrini, əhval-ruhiyyəsini çatdırmaq istəyirəm ki, o müzakirə zamanı insanlar hardasa deyək ki, tavana baxıb havadan fikir səsləndirməsinlər. Və ya kimisə xoşuna gələcəkdir, onun üçün səsləndirməsinlər. Hətta bu günləri hakimiyyətə marağın fikirləşənlər də düşünürlər ki, dedikləri fikir, qəbul edəcəkləri qərar bu dövlətin, bu hakimiyyətin, bu cəmiyyətin xeyrinə olacaqdır, yoxsa ziyanına olacaqdır. O insanlara bu şəkildə əgər zülm eləmək məqsədi qarşılarına qoyublarsa, bu addım atmaq istəyirlərsə, oradan xeyir götürmək istəyirlər ki, büdcəyə tutaq ki, əlavə nəsə vəsait gələcəkdir bunun hesabına. Mən hesab edirəm ki, ondan sonraki hadisələr elə istiqamətlə gedə bilər ki, o büdcəyə gətirdikləri gəlir sıfır həddinə geri düşə bilər. Yəni, hakimiyyət üçün də, cəmiyyət üçün də. Onu onlar düşünsünlər, əgər müzakirə çıxacaqsa, bunun üzərində ciddi şəkildə düşünsünlər, başdan sındırsınlar ki, xeyir, hər bir addım dövlətin də, cəmiyyətin də xeyrində olmalıdır. Əgər o addım ta ki, bir neçə müddət üçün, bir neçə ay müddət üçün gəldi, ta ki, büdcədə müəyyən kəsir aradan qalxdı, amma ondan sonraki dövrdə fəlakətə çevriləcəksə, fəlakətli nəticələr olacaqsa, hələ mən insanların düşdüyü ağır vəziyyəti demirəm, dövlətin özü üçün də fəlakətli nəticələr ola biləcəksə, onu düşünsünlər, o fikirlərindən daşınsınlar. Akif müəllim, bəlkə mən səhv edirəm, hər halda bu mənim öz fikrimdir. Çingiz Qənzadənin o verdiyi açıqlamanı görəndə fikirləşdim ki, əgər qaçqınların statusu ləğv olunursa, bu o zaman bizim Qarabağ, belə deyək, torpaqlarımızın işğalı faktına göz yummamız deməkdir. Yenə də qeyd edirəm ki, bütün dünyada analoji olaraq, əgər belə münaqişələr varsa, həmin insanlar orada qaçqın və məcburi köçkün statusu daşıyırlar. Tamamilə doğrudur. Dünya praktikası da bizə deyir ki, dövlətin birinci qayğı obyekti, əgər belə bir hadisə baş verirsə və dövlətin məsuliyyəti üzərindən baş verirsə, o insanlar daim diqqət mərkəzində saxlanılmalıdır, onların bütün problemləri həll olunmalıdır. Tutaq ki, 20-ci əsrin ikinci yarısında belə problemlər çox olubdur, kütləvi qaçqın kütləsi olubdur, dünyada bugün də həmin proseslər davam edir və hər bir ölkədə onlar üçün o status ölənə qədər və yaxud problem həllini tapana qədər davam edibdir. Bu günlərdə Azərbaycan o problemdən üz-üzədir. O insanlar tutaq ki, hansısa millət vəkili özü rahat yaşayır, həyatı rahatdır, hər şey var. Elə bilir ki, elə kənardakılar hamısı da yaşayırlar. Çörəyə möhtəc olan insanlar var. Bunu başa düşür bu millət vəkilləri yoxsa yox. Yoxsa elə öz pəncərəsindən baxır hər şeyə ki, içəridə hər şey var, bunun təminatı var, toxun acdan deyir, xəbər olmaz. Bunu bunlar düşünməməlidir. Çünki insanların içərisindən getmirlər. Bu adamlar seçilirlər, seçiləndən sonra 5 il müddətində bir dəfə də gedib seçilərlə görüşmürlər. Və yaxud gedəndə 3 nəfər, 5 nəfər öyrədilmiş adamı yığırlar, onlar da bunları təriflilər, bilir ki, öz məsələlərini həll edirlər, qutarif gedir. Bunlar insanların içərisində getməli, insanın əhvalı gəlir, insanın problemləri ilə yaşamalıdırlar. Ona görə də mən isə bilirəm ki, parlamentdə xüsusilə Qarabağdan seçilən millət vəkilləri bu məsələni ciddi şəkildə qoymalıdırlar. Özlərini konyunktur, xırda maraqlarını fikirləşməlidirlər ki, kimisə xətrinə dəyə bilər. Çünki məcburi köçkünlərin tərəfindən seçilibdir bunlar. Onların haqqını, hüququnu təmsil edirlər. Onlar daha çox məsələdə fəal olmalıdırlar, imkan verməməlidirlər ki, birincisi növbədə məcburi köçkünlərin hüquqlarının tapdalanması ilə bağlı qərar qəbul olunsun. Onların acınacaqlı, dəhşətli bir vəziyyətə salınmasına yol açmasınlar. İkinci də elə dövlətin də maraqlarını fikirləşsinlər ki, əgər bu hadisə, proses başlayarsa, ən çox zərər çəkən dövlət olacaqdır. Bir addım atırsan, ola bilər ki, müəyyən bir məqamda o düşünsən, o prosesin qarşısını alsan, daha yaxşı olar. Addım atırsan, düşünmürsən, keçəndən sonra təzədən qayıdıb o mövqeyə qayıdasan, təzədən imtiyazları bərpa eləyəsən, bəlkə də o da çıxış yolu olmayacaqdır. Proses başlasa, ola bilər ki, çəkindilər, gördülər ki, doğrudan ciddi narazılıq var, təzədən başladılar imtiyazları bərpa eləməyə, ola bilər ki, əvvəlki effekti verməsin, o prosesin qarşısını çalmasın. Bunu düşünməlidirlər onlar. Akif müəllim, üzr istəyirəm. Elə mən bu mövzuda sizə bir sual vermək istəyirəm. Demək, son vaxtlar, belə deyək, son həftələr, təəssüf ki, həm medianın, həm də sosial şəbəkələrin əsas, belə deyək, mövzularından biri bizim millət vəkillərinin çıxışları olur. Təbii ki, buna çıxış demək mümkündürsə, burada belə deyim, sadə vətəndaşlar aşağılanır,
Təhqir deməzdim, tənqid olunur, dırnaqarası onlara yol göstərir və ilk olaraq bununla Hadı Rəcəbli, bu çıxışlarla Hadı Rəcəbli gündəmə gəldi. Ondan sonra açığını deyim ki, mən o millət vəkilinin heç soyadını bilmirəm. Sadəcə bu imkansız şəxslər onsuz da kombidən istifadə etmir demək fikri ilə gündəmə gəldi və onda bildim ki, parlamentdə Rüfət adlı bir millət vəkili də var. Təbii ki, suçum deyil onun soyadını bilməmək. Sonra millət vəkilləri öz əmək haqqlarının artırılması ilə bağlı çıxış elədilər. Bu sıranı uzatmaq olar. Nə baş verir? Yəqin ki, dünya praktikasında da, dünya tarixdə də bu proseslər gedibdir. Bunun ən deyək ki, klassik ifadəsi ondan ibarətdir ki, yuxarılarla aşağıların arasında dərin bir uçurum yaranıbdır. Yuxarıdakılar aşağıdakıların problemlərini nə görmürlər, nə hiss eləmirlər. Və elə bilirlər ki, elə belə də olmalıdır. Onlar tutaq ki, bir yuxarı bir təbəqə formalaşıbdır. Bu şəkil əksinə, onlar, mən belə baxıram ki, özləri üçün, tutaq ki, ehtiyacı olan təbəqənin, imtiyazlarının ləğvini tələ istəyirlər. Özləri üçün əlavə imtiyazlar qazanmaq istəyirlər. Yəni bu da mən hesab edirəm ki, reallıq hissinin itirilməsi ilə bağlıdır. Hadı Rəcəblinin çıxışı ilə bağlı mənim də mediada, sosial şəbəkələrdə açıqlamalarım oldu. Yəni mən belə yanaşdım ki, bu insanlar artıq o qədər harınlayıblar ki, reallığı görə bilmir, reallıq hissini itiriblər, gözləri ayaqların altını görmür. İndi doğrudan da cəmiyyətdə əgər sağlam qüvvələr varsa, həmin sağlam qüvvələr sağlam tənqidlə bu insanları oyatmalıdır, tərpətməlidir. Onlar mən hesab edirəm ki, doğrudan da bu neçə illərdə hər şey onlar üçün olar, hər şey onlar üçün var, onlar hər şey eləyə bilərlər. Belə bir əhval-ruhiyyə yaranıb onların içərisində və o da onların özlərini məhvə doğru aparır. Biz deməli, həm kütləvi informasiya vasitələri, həm deyək ki, müəyyən ictimai təşkilatlar, siyasi partiyalar bu məsələdə öz vətəndaş borçlarını yerinə yetirməlidirlər. Biz onların hamısının üstünə xətt çəkmək istəmirik o millət vəkilləri, o reallıq hissini itirən millət vəkillərini. Çalışır ki, onlar da qayıtsın həyatı, onlar da bu millətin nümayəndələridirlər. Ona görə tənqidlə, başqa yollarla onları tərpətməliyik. Onlar elə bil ki, biz sancmalıyıq ki, siz ayılın, baxın, gördünüz, Hadı Rəcəbli ilə bağlı sosial şəbəkələrdə, kütləvi informasiya vasitələrində müəyyən tənqidi fikirlər getdi, biraz sərsəndi, dəvət elədi veteranları, əlilləri görüşdü onlarla, onların fikrini nəzər alacağını bildirdi. Haradasa mövqeyində bir tərpəniş hiss olundu, onun, bir dəyişiklik hiss olundu. Yəni cəmiyyətdən əks reaksiya görsələr onların özün də xeyrinə olacaq ki, o yoldan çəkinsinlər. Yoxsa gedirlər, o arada yaranmış uçuruma gedirlər onlar. Biz deyirik ki, gecə olmasın. Dövlət üçün, cəmiyyət üçün istəyirik biz. Kim hakimiyyətdə oldu, kim hakimiyyətdə olmadı, bizim üçün o qədər fərqi yoxdur. Bizim üçün dövlətin varlığı. Və dövlət də deyək ki, tarix miqyasında götürsək, 25 il müstəqillik elə bir böyük bir dövr, bir andır. Tarix üçün bir saniyədir bu. İstəyərdik ki, bizim dövlətimizin inkişafı davamlı olsun. Biz onu düşünürük. Onu düşünərək mövqeyimizi ortaya qoyuruq ki, siz o dövlətin davamlı inkişafını istəyirsinizsə, möhkəmlənməyini istəyirsinizsə, dünya dövlətləri içərisində özünə layiqli yeri tutmağını istəyirsinizsə, siz öz borcunuzu yerinə yetirməlisiniz. Yoxsa oturdum orada rahat, mənim yerim rahatdır və yaxud bu qədər mülk ala bilərəm, bu qədər onların hamısını dayandırmaq üçün cəmiyyətin də rolu olmalıdır. Akim, mən təşəkkür edirəm fikirlərinizə görə. Belə bir sual vermək istəyirəm. Qarabağ Azadlıq Təşkilatının sədri kimi, təbii ki, bir vətəndaş kimi. Qarabağ münaqişəsinin həllini, yəni torpaqlarımızın işğaldan azad olunmasının yolunu nədə görürsünüz? Biz dəfələrlə demişik, 25 ildən çoxdur. Mütəşəkkil şəkildə təşkilat olaraq Qarabağın azadlığı uğrunda çalışırıq. Təbiidir ki, bu birinci dəfə dövlətin funksiyasıdır, dövlət öz funksiyasını yerinə yetirməlidir. Amma ictimaiyyətin də öz rolu var, ictimai təşkilatların da öz rolu var. Elə məqamlar çatır ki, dövlətin eləyə bilmədiyini ictimai təşkilatlar ictimaiyyət eləyə bilər, vətəndaş eləyə bilər. Yəni o istiqamətdə mövqeyimizi biz daim demişik, dəfələrlə bildirmişik ki, Qarabağ məsələsinin hərbi yoldan başqa həll yolu yoxdur. Yəni bu hərb müharibə yolu ilə torpaqların işğaldan azad olunmalıdır. Biz bunu tutaq ki, 15 il bundan qabaq deyəndə bizə qarşı çox böyük hücumlar vardı. Yuxarıdan da, aşağıdan da, böyrümüzdən də, yanımızdan da, vətəndaşlardan da ki, müharibə mümkün deyil, kimdir sizə müharibəyə icazə verən, imkan verən. Amma şükürlər olsun ki, indi əksəriyyət artıq o fikirdədir. Dövlətdə də, hakimiyyətdə də, cəmiyyətdə də əksəriyyət o fikirdədir. Gəlib artıq o fikirə ki, bu Minsk qrupunun, Azərbaycan xalqının
başını aldatmaqdan da başqa, arxançılıq əforesi yaratmaqdan başqa ayrı bir fəaliyyəti olmadı. Bunu artıq hamı deyir. Ona görə də müharibə olmalıdır. Müharibə də çətin bir yoldur, ağır bir yoldur, amma yeganə bir yoldur. Mümkün bir yoldur. Bunun yolları olmalıdır. 5 il bundan əvvəl Qarabağ təşkilatı bir konsepsiya ilə, qələbə modeli deyilə bir konsepsiya ilə çıxış elədi ki, Azərbaycan heç kəsdən çəkinməməlidir. Qarabağın işğaldan azad olunması Azərbaycan xalqından və Azərbaycan dövlətindən, Azərbaycan ordusundan asılıdır. Nə Rusiyasından, nə Avropasından, nə Qərbindən, nə Amerikasından heç kəs çəkinməməlidir. Burada tutaq ki, Ermənistanın arxasında Rusiya dayanırsa, əgər hərbə başlayırıqsa, real bir gücdür. Amma məğlub edilməz güc deyil. O qorxunu, o xofu çıxartmaq lazımdır. Burada Azərbaycan üçün görürsünüz, son dövrdə artıq Rusiyanın Ermənistan məsələsində artıq son addımlarını atırlar. İndiyə qədər Rusiya gizli şəkildə deyək ki, məxfi şəkildə Ermənistanı müdafiə edirdi. İndi açdı hər şeyi, kartlarını açdı, qoydu. O deməkdir ki, artıq bunların bundan sonra hansısa başqa bir potensial imkanları yoxdur. Bizim üçün yaxşıdır bu. Nəticələr çıxartmaq üçün yaxşıdır. Kartını açdı, qoydu ortaya, Ermənistan açıq şəkildə müqavilə imzaladı. Bu, Rusiyanın zəifliyinin göstəricisidir. Mən hesab edirəm ki, kartlar açılırsa son addımdır artıq bu. Burada yenə də deyirəm ki, Azərbaycan yenə də müharibəsini başlamalıdır. Yenə də öz gücünə hərəkətə keçməlidir. Dünyanın fakt qarşısına qoymalıdır. Xankəndinin Şuşanı işğaldan azad edib oturmalıdır Azərbaycan ordusu sonra. Nəyin bahasına olursa olsun. 100 minlərlə qurban bahasına. Aprel döyüşlərində Azərbaycan xalqı 100 minlərlə qurban verməyə hazır olduğunu göstərdi. Hakimiyyət siyasi qərarını verməlidir. Cəsarətlə qətiyyət hərəkət eləməlidir. Bu günlər çatışmayan bir şey varsa, Azərbaycan hakimiyyətinin siyasi qərar verməyə qətiyyətinin çatılmasıdır. Cəsarətinin çatılmasıdır. O qərarı verəndən sonra xalq da artıq hazırdır. Ordumuz da artıq hazırdır. Mən isə verirəm ki, Azərbaycan o müharibəni hazırlayandan sonra bizim konsepsiyamıza görə necə ki, Ermənistanın arxasında Rusiya açıq şəkildə dayanırsa, Azərbaycanın da arxasında Türkiyə açıq şəkildə dayanmalıdır. 1918-20-ci ildə olduğu kimi tarix təkrar olunur. Türkiyə mövqeyini artıq ortaya qoymaqdadır. Bu yaxınlarda bilirsiniz, Erdoğan belə bir bəyanat çıxış elədi ki, indi nədən demirdi onu. Biz Türkiyə səfərlərimizdə də deyək ki, nazirdən də görüşəndə, millət vəkilindən də görüşəndə, valisi ilə də görüşəndə, sırab adamları ilə görüşəndə 10 ildir bu təbliğat aparır ki, Rusiya, Türkiyə nə üçün çəkilib kənar, proseslərdən kənara? Nə üçün Cənubi Qafqazda öz mövqeyi müdafiə eləmir? 18-ci ildə zəif Türkiyə gəldi, girdi Qafqaza, Bakıya gəldi, girdi. İndi niyə qoymur o iddiasını? Şükürlər olsun ki, artıq Türkiyə o iddiasını qoyur və Türkiyənin prezidenti cənab Rəcəb Tayyip Erdoğan bu yaxınlarda belə açıqlama ilə çıxış elədi ki, bizim yaxın şərqdə və Qafqazlardan maraqlarımız var. Artıq o mövqeyin ilkin, artıq ortaya qoyur. O mövqeyin artıq ortaya qoyur. O olsun, Türkiyə o dəstəyi verəcəkdir. Ən azından Türkiyədəki ictimai təzyiqin altında Türkiyə hökumət ona gedəcəkdir. İranla bağlı da bizim mövqeyimiz bir mənalıdır ki, İranı Azərbaycanla əlaqələrdən dışlamaq, kənarlaşdırmaq düzgün deyil. İranda Azərbaycanın müttəfilik, tutaq ki, 10 il bundan qabaq biz birinci dəfə İrana səfər elədik, orada görüşlərimiz oldu, qalib gələndən sonra mətbuat konferansında sevdiyim dostlarımdan biri, mətbuat nümayəndələrindən biri durdu, dedi ki, siz bizim jurnalistləri Ermənistana getməyə qoymursunuz, tənqid edirsiniz, amma özün İrana getmişsən, İrana getməyənin Ermənistana getməyənin bir fərqi yoxdur. Orada mən başa düşmürdü hələ. Orada da mən izah elədim, bu günlərdə şeyləri izah edirik ki, İran Azərbaycana dəstək, ciddi şəkildə dəstək verərsə, Qarabağ məsələsinin həllində çox irəliləyiş mümkündür. O proses də gedir indi. Görürsünüz, Azərbaycanla İran arasında rəhbəri səviyyəsində, rəsmilər səviyyəsində ciddi əlaqələr artıq yaranır. Gürcüstanda da ciddi şəkildə işləmək lazımdır. Gürcüstan Ermənistana ən azından dəstək verməkdən geri çəkilsin. Yəni, bax, bu işlər getməlidir, gedir də inşallah və artıq vaxt yetişibdir artıq. Vaxt yoxdur artıq. Eyni zamanda kifayət qədər də güclüyü artıq. Yəni, hərbi yola Azərbaycan artıq start verməlidir. Akif müəllim, indi verəcəyim suala qısa xahiş edirəm, cavabınızı almaq istəyirəm. Deyirlər ki, əbədi düşmənçilik yoxdur. Olsun, amma təbii ki, baş verənləri də, tarixi də unutmamalıyıq. Son vaxtlar ermənilərin, belə deyək, daha çox erməni mənşəli müğənnilərin Bakıya gəlməsi və anşlaq olması. Bunu fikirləriniz, bu barədə fikirləriniz necədir? Böyük bir sual verdiniz, qısa deyirsiniz, cavab verim. Qısa Filip Kirkorov, səhv etməlisə. Bilirəm, Filip indi olasıdır, Sosa gəldi, getdi. Bəli. Ondan bağlı erməni hüquq müdafiəçiləri gəldi. Dünənlər Azərbaycan və Ermənistan hüquq müdafiəçiləri birlə bir platforma, sülh platforması elan elədilər ki, biz Azərbaycan Ermənistan arasında sülhün bərqər olması tərəfdarıq və s. və ilə. Bunların hamısını qısaca qədər sizə deyim ki, bu erməni ssenarisidir. Deyək ki, xaricdə fəaliyyət göstərən erməni mərkəzləri tərəfindən düşünülübdür və həyata keçirilir.
o erməni mərkəzlərdir ki, bunu deyək ki, o erməni mərkəzlərdən cızdığı planla Serj Sarkisyan da özünün xəbər olmadan o planla gedir. Yəni hərdən fikirləşirlər ki, Serj Sarkisyan Ermənistanın prezidentidir, hansısa qərar qəbul edilir, amma əslində qərar erməni mərkəzlərində qəbul olunur. Orada Sarkisyan da qurban verə bilərlər, orada bir dənə Avetyan və yaxud X ermənini Bakıya göndərib burada onun da qətlinə fərman verə bilərlər ki, öz məqsədləri üçün bura gəldi, kimsə öyrədə bilərlər ki, onu burada öldürsün, ona istifadə edir. Yəni, bax, erməni mərkəzləri tərəfindən. Bu prosesdə, qısaca mən sizə deyim ki, 1905-6-cı illərdə gedib proses, Azərbaycana insanların qətlə getirdikdən sonra, kəndlərini xarabaya çevirəndən sonra ermənilər gəlirlər ki, gəlin dostlara, çünki məqsədlərinə çatmışdılar. 18-20-ci illərdə Azərbaycan xalqının başına hansı müsibətləri gətirdilər 18-20-ci illərdə, hansı qətliamları törətdilər, torpaqlarımızı Zəngəzur da aldılar. 20-ci ildən sonra deyirlər ki, hamımız bolşevik, kommunistik, gəlin bir yerdə dost olaq, biz də allandıq, getdik. Yəni, bax, həmin siyasətdir. Sonra da arxadan zərbə vurdular bizə. İndi həmin siyasəti yedirlər, adını qoydular, biz də demokratik, siz də demokratsız, gəlin insan haqları ilə bağlı görüşək, söhbət edək. Məqsəd ondan ibarətdir ki, onlar hesab edirlər ki, müharibənin birinci hissəsini udublar, torpaqlarımızı zəbt edib oturublar, indi ikinci hissəsindən başlamaq lazım. İkinci hissə nədən ibarətdir? Torpağın işğal altında olduğunu unutturmaq. Onun için de ne olmalıdır? Gitmek, gelmek, söhbət eləmək. Biz bunun karşısını almasa, bu proses geçse, ister Müğənni gelsin, Filip gelsin, ister Sosa gelsin, ister her hansı bir hüquq müdafiəçisi gəlir Ermənistan'dan. O proses birazdan sonra kütləvi xarakter alacaqdır. Gələcək laf burada Xocalının abidəsinin qarşısına başlayacaqlar kütləvi şəkildə. Azərbaycanın ərazi bütünlüyünü dəstəklədiyini də deyəcəklər. Azərbaycanın müdafiə edəcəklərini də deyəcəklər. Amma onların deməyi bizim torpağımızın geri qaytarılması sonucu demək deyil. Başa düşürsünüz? Torpaq qaldı işğal altında. Gəlin mehribanlaşaq. Bir neçə ildən sonra mehriban şəraitində torpağın işğal altında olduğu da yaddan çıxacaq. Bizimkilər də yaddan çıxacaq, onlar da yaddan çıxacaqdır. Proses başladı, getdi. Gəlin indən sonraya yaşayaq. Dünənə baxmayaq. Onların prinsipi bundan ibarətdir. Ona görə biz bunun qarşısını almağa çalışırıq və inşallah da alacaq. İnşallah. Akim əm, Qarabağın oyunlarına baxırsınız. Bəli. Dördüncü gün gedəcəm. Dördüncü gün əvvəlcədən bir proqnoz verə bilərsiniz, yoxsa? Proqnoz bu elə bir məsələdir ki, sevgidə, bu da sevgidə, Qarabağa sevgidə. Və yaxud bəzi məsələlər var ki, proqnoz vermək istəmirsən o proqnozu. Arzunu demək istəyirsən ki, istəyirəm ki, İtaliyanın komandasını Qarabağ darmadağın eləsin və növbəti mərhələyə çıxsın. İnşallah Qarabağın qazandığı qələbələr Qarabağın oyununu bir gün ilə Qarabağ torpaqlarında. İnşallah. Şuşada Xan kəndində izləyək. Arzularımız Çin olsun inşallah. Studiyamıza gəldiyinizə maraqlı söhbətə görə təşəkkür edirik. Çox sağ olun. Günün sonunda bu qədər. Kanal 10 üçün dəyərli izləyiciləri. Xatırladım ki, studiyamızın qonağı Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağı idi. Görüşənədək. Allah əmanət olun.